Mayın 9-undan 6-sına dək Balqaristanda güləş üzrə Dünya Olimpiya Təsifat Turniri keçiriləcək. Yarışda ölkəmizi təmsil edəcək sərbəst güləş üzrə millimiz paytaxt Safiyaya yollanıb. Sonuncu lisensiya turnirində baş məşqçi Namiq Abdullayev və böyük məşqçi Zəlimxan Hüseynovun rəhbərliyi altında 3 idmançımız mübarizə aparacaq. Georgi Edişaraşvili 57, Abubakar Abakarov 86, Vahid Qalayev isə 125 kilogram çəki dərəcəsində qüvvəsini sınayacaq. Turnirin proqramına əsasən sərbəst güləşçilər mayın 6-7-sində Olimpiya oyunlarına vəsiqə uğrunda yarışacaqlar. Xatırladaq ki, bu növdə Şərif Şərifov 97, Hacı Əliyev 65, Hacı Murad Hacıyev 74 kilogramda Tokyo 2020-də iştirakını təmin edib. Sərbəstlərlə yanaşı qadınlardan ibarət seçməmiz də Balqaristana yola düşüb. Turnirə baş məşqçi Aslan Ağayev və məşqçi Röşən Umudovun rəhbərliyi altında 5 güləşçimiz qoşulacaq. Türkan Nəsirova 53, Alena Kolesnik 57, Tatiana Amelchenko 62, Elis Manolova 68, Gözəl Zutova 76 kilogramda lisensiya uğrunda mübarizə aparacaq. Zərəflər mayın 7-8-də qüvvələrini sınayacaqlar. Qeyd edək ki, bu növdə yeganə lisensiyamızı 50 kilogramdakı təmsilçimiz Maria Stadnik kazanıb.